Napolyon tortunun hazırlanması. 2 ədəd yumurtaya 1 çay qaşığı duz əlavə edib qarışdırıram. 1 stəkan soyuq su, 2 yemək qaşığı sirkə əlavə edib qarışdırıb soyuducuya yerləşdirirəm. Yoğurma qabına 6 stəkan yarım un əlavə edirəm. Soyuducudan çıxartdığım 600 qram kərə yağını rəndənin iri gözündən keçirdirəm. Margarin də istifadə edə bilərsiniz. Yağla unu qarışdırıram. Ortasını açıb yumurtalı suyu əlavə edirəm. Xəmiri toparlayıram. Çox yoğurmaq lazım deyil. Xəmirə kvadrat forma verirəm. Streçlə büküb soyuducuda 2 saat dinləndirirəm. Krem üçün 1 litr südə 2 stəkan şəkər tozu əlavə edirəm. Yüksək ateşdə şəkər əriyənə dək qarışdırıram. Daha sonra ocağın sürətini ən aza endirib südü qızdırıram. 4 ədəd yumurtaya 1 stəkan un əlavə edib mikserlə topaq qalmayacaq şəkildə qarışdırıram. Qızdırdığım şəkərli süddən 2 çömçə əlavə edib qarışdırıram. Bu qarışımı südə əlavə edirəm. Orta ateşdə qatılaşana dək dayanmadan qarışdırıram. Tamamilə qatılaşdıqda ocaqdan götürüb 1 yemək qaşığı kərə yağı əlavə edib soyuması üçün başqa qaba əlavə edirəm. Üzərini streçlə örtüb otaq temperaturunda olana dək soyuduram. Dinlənmiş xəmiri 4 hissəyə bölürəm. Dəzgah və xəmiri unluyuram. Mərdanə ilə xəmiri yumşaldıram və nazik düzbucaqlı formasında açıram. Soba listinə yerləşdirib kənarlarını kəsib düzəldirəm. Kənarları sonda ayrıca bişirib tortun üzəri üçün hazırlayacağım. Çəngəllə deşiklər edirəm. Bütün kojları bu qayda ilə əvvəlcədən 210 dərəcədə qızdırdığım sobada 20 dəqiqə bişirib soymağa buraxacağım. 300 qram otaq temperaturundakı kərə yağını mikserin yüksək sürəti ilə çırpıram. Yağ ağardıqda bişirib soyutduğum kremdən 2-3 qaşıq əlavə edib tamamilə qarışana dək çalıram. Bütün kremi bu şəkildə az-az əlavə edərək bir tərkibli məhlul olana dək çalacağım. 2 paket vanila əlavə edirəm. Krem hazırdır. Kojları kremliyirəm.
qorjuğu tərs yerləşdirirəm. Qorjulardan qalan kənarları əlimlə ovalayıram. İki-üç qaşıq pudra şəkəri əliyib qarışdırıram. Tortun hər tərəfinə bu ovuntudan səpirəm. Sonda istəyə görə üzərinə pudra şəkəri əliyə bilərsiniz. 1-2 saat soyuducuda saxlayıram. Tort hazırdır. Videomu bəyənməyi, kanalıma abunə olub dəstək olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm.